Hansı məntiqlə hökumət taxıla, yəni buğdaya əlavə dəyər vergisini götürür? Həmçinin un istehsalçıları, yerdəki un istehsalçıları hansılar ki, onun istehsalı üçün tələb olunan ərzaq buğdasının %100-ünü xaricdən gətirirlər? Gömrükdə sahibkarlara deyirlər ki, siz onu neçəyə alırsınızsa fərqi yoxdur. Biz onu 400 dollardan hesablayacağıq. Bu sözlərə Kanal 13-ə müsahibəsi zamanı iqtisadçı ekspert Nazim Baydəmirli deyib. Ekspert Azərbaycanda 2-3 un istehsalçısının olduğunu və bu sahənin monopoliyada saxlandığını bildirib. İdxal məhsulunun hansı qiymətə alınmasının gömrük xidməti üçün fərqi yoxdur. Onlar öz qiymətlərini rəsmiləşdirirlər deyə Nazim Baydəmirli əlavə edib. Deməli, biz bir neçə ildir xaricdəki şirkətimiz vasitəsilə, yəni mən təsisçi olaraq, bu şirkətdən, Rusiyadan müxtəlif ölkələrə un və taxıl məmulatları ixrac edirik. Yəni, İraqa, Əfqanistana, İrana un təchizatı ilə məşğuluq. Və mən keçən il əslində bunu bir neçə dəfə yazdım ki, bunun qiymətini sabit saxlamaq üçün gərək idxalda olan əlavə dəyər vergisini götürəsiniz. Çünki hansı məntiqlə hökumət taxıla, yəni buğdaya əlavə dəyər vergisini götürür, həmçinin un istehsalçıları, yerdəki un istehsalçıları hansılar ki, onun istehsalı üçün tələb olunan ərzaq buğdasının %100-ünü xaricdən gətirirlər? Niyə bunlar əlavə dəyər vergisi saxlanılır və onlar qiyməti həm də yuxarı qaldırırlar, həm də rəqabəti pisləşdirirlər. Yəni 2, 3, 4 maksimum Azərbaycanda iri un istehsalçısı var. Hansılar ki, belə deyək ki, bazarı monopoliyada saxlayırlar. Və bunların qiymətləri bir-birindən ciddi fərqlənmir, çünki onlar həmin taxılı eyni ölkədən, Azərbaycana idxal olunan taxılın 80% Rusiyadan gəlir. Və hökumət bunu bilirdi ki, keçən il bu ərzaq buğdasına fevral ayından olaraq tətbiq olunan aksiz vergisi var və bunu bilərəkdən dövlət subsidiyalaşmaya gedirdi. 200 dollarda bu həmin un istehsalçılarına, monopolistlərə preferensiya edirdilər, yəni pul verirdilər. Və bunu aradan qaldırmaq üçün mən bu sonuncu qiymət artımından sonra bizim təbii ki, un satışından məşğul olduğumuzu bilən yerli sahibkar bizə müraciət etdi ki, 1000 ton sizdən un alaq. Və biz bunlara qiymət təklifi verdik və təbii ki, öz qazancımızı da nəzərə alaraq 30 manata unun kisəsi Azərbaycana idxal olunur və vergiləri və rüsumları ödədikdən sonra bu satışa çıxarıla bilər. 30 manata. Biz danışdıq, ilkin protokolu imzaladıq və onu sifariş verdik öz yəni Stavropol vilayətində. Onun hazırlandı və bu adamlar gediblər gömrük orqanlarına müraciət ediblər ki, çünki insanlar bilirlər ki, neçəyə almağından asılı olmayaraq hansı məhsulu xaricdən, gömrük orqanları bunun qiymətini öz bildikləri o bəyənnamə qiymətini təyin edirlər. Dırnaqarası, məcbur edirlər insanları, sahibkarlar. Baxmayaraq ki, adamın əlində kontraktı var, invoice dəyəri bəlli, bank köçürməsi bəlli. Ona baxmayaraq deyir, yox, burada mənəm Bağdatda kör xəlifə. Və bu adamlara elan ediblər ki, siz onu neçəyə almağınızdan, neçəyə gətirməyinizdən asılı olmayaraq, biz onun bəyənnəmə qiymətini 400 dollardan hesablayacaq. Yəni 400 dollardan əlavə dəyər vergisi 72 dollar edəcək. Və beləliklə, burada süni qiymət artımıyor. Yəni bizim satdığımız unun bir tonu gəlib Azərbaycana çıxacaqdı 320-330 o nəqliyyat xərcindən asılı olaraq, avtomobil və yaxud dəmir yolu vasitəsilə 320-330 dollara çıxacaqdı. Bizim hesablamamıza görə bu bizim üzərimizə oturacaq təqribən 29 manata və biz onu satırıq 30 manata. Beləliklə, hər hansı bir kiçik bir rəqabət yarana bilərdi və nəticə itibarilə həmin şəxslər ehtiyatlandılar və gömrük orqanlarından baş-başa gəlməmək üçün imtina etdilər. Həmin unun biz 200 tonunu artıq göndərmişik İraqa və Əfqanistana. Və mən gələn həftə anons etmişəm, gələn həftə bu unun bir hissəsini Azərbaycana gətirəcəm və əla növ unun burada gətirib mən 30 manata satmaq niyyətim var. Təbii ki, gömrük orqanları əgər bunun qabağına sədd çəksələr,
və yaxud bizə mane olsalar, təbii ki, cəmiyyət də biləcək, biz də açıqlayacaq. Mən misalı öz üzərimdən gətirirəm ona görə ki, mənim kimi bəlkə də yüzlərlə, minlərlə sahibkar var ki, Azərbaycanın belə düşən şəraitində təbii ki, vəziyyəti düzəltməyə qadirdirlər və alternativlər təklif edə bilərlər və zaten biznesin fəaliyyəti budur. Yəni, əgər ölkəyə tələbat varsa bu məhsulun gətirilməsinə və sahibkarlar bir-biri ilə yarışa girirlər və da kim daha ucuz, daha keyfiyyətli mal təklif edir. O kimə ziyandır? Dövlətə xeyirlidir, çünki sosial gərginliyi azalır. Dövlətin büdcəsinə daha çox vəsait ödənilir. Eyni zamanda sahibkarlar qazanır və mənfəət vergisi ödəyirlər. Yəni, burada nə mani olur və heç kəsə məlum olmayan bir postulat atıblar, bir şuar atıblar ortalığa ki, biz daxili istehsalçını qoruyuruq.